Hava şəraitinin dəyişəcəyi ilə bağlı fevralın 17-sində verilən xəbərdarlıqdan sonra Azərqaz İstehsalat Birliyi gücləndirilmiş rejimdə çalışır. Növbəti, daha kəskin soyuq qış günlərinin fevralın 23-dən müşahidə ediləcəyini nəzərə alaraq, birliyin müvafiq strukturlarına bir daha işlərinə məsuliyyətli yanaşmalar barədə qurum rəhbərliyi tərəfindən tapşırıqlar verilib. Azərqazın mətbuat katibi Ceyhun Səfərovun sözlərinə görə, təbii qazın tələbata uyğun normal rejimlərdə paylanılması növbəli iş rejimlərinin düzgün təşkili diqqətdə saxlanılacaq. Qaz şəbəkəsində vacib təmir prosesləri bu günlərdə təxirə salınıb. Qəza, qaz sızması, qaz sayğacları ilə bağlı nasazlıqlar ortaya çıxarsa, operativ şəkildə aradan qaldırılacaq. 104-185 sayılı çağrı mərkəzimiz 24 saat ərzində bütün müraciətləri qəbul edəcək. 077-3-104-104 sayılı bizim daim aktiv rejimdə olan WhatsApp nömrəmizə görüntülü səsli mesajlarını abonentlər göndərə bilərlər. Hər hansı bir planlı dayandırmadan söhbət gedə bilməz. Belə dayandırmalar olmayacaq qaz təchizatında. Bundan başqa, gələn aydan quraşdırılacaq əvvəlcədən ödənişli qaz sayğaclarında kredit qaz həcmi 2 dəfə artırılır. Mart ayından sayğaclarda 20 kubmetr həcmində kredit almaq mümkün olacaq. Hesab edirik ki, bu abonentlərin xüsusən də soyuq vaxtlarda əhali abonentlərimizin qazdan istifadə zamanı qəfildən, yəni kartlarında, sayğaclarında qaz bitdikdən sonra müəyyən bir müddət üçün idarə etmə prosesində özlərinə geniş imkanlar açacaq. 20 kub qaz həcmindən ən azı kartlarına növbəti yükləmə əməliyyatını icra edəcəkləri müddət ərzində onların istifadəsi üçün müəyyən bir şərait yaratmış olacaq.